Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Hadisə harda olacaqsa, mən də orada olacam. Baş verənləri sizə operativ və isti-isti çatdıracam. Əvvəlcə anonslara nəzər salaq. Ağcabədidə ər həyat yoldaşını bıçaqladı. Yolu keçmək istəyən piyadanı maşın vurdu, o hadisə yerində keçindi. Əcnəbi vətəndaşlara qarşı soyğunçuluq edən şəxsi polis saxladı. Gözyaşardıcı qazdan istifadə edərək paytaxt sakininin pulunu əlindən aldılar. 15 yaşlı oğlandan 10 gündür ki, xəbər yoxdur. Yaxınları onu axtarır. Evinə getmək istəyən piyada son mənzilə getdi. Hadisə Cəlilabad rayonunda baş verib. Hadisə rayonun Sərhədabad-Ləkin yolu istiqamətində qeydə alınıb. Axşam saat 23 radələrində Sərhədabad kənd sakini 35 yaşlı Hüseynov Eldəniz Əlrızaoğlu idarə etdiyi minik avtomobili ilə Ləkin kəndi istiqamətində hərəkətdə olarkən Mirzəli kənd sakini 42 yaşlı Abbasov Qafur Vahidoğlunu vurub. Yaralı sürücü tərəfindən Cəlilabad rayon mərkəzi xəstəxanasına çatdırılsa da, ağır kəllə beyin travması alan piyada yolda keçinib. Faktla bağlı araşdırma aparılır. Nizami rayonunda quldurluq hadisəsi baş verib, hadisə rayonun Qara-Qarayı prospektində qeydə alınıb. 52 yaşlı Mayıl Səmədov prospektlə hərəkət edərkən naməlum şəxs ona yaxınlaşıb və əlindəki gözyaşardıcı qazı onun üzünə tutub. Daha sonra naməlum şəxs Mayıl Səmədovun cibində olan 2800 ABŞ dollarını götürərək qaçıb. Faktla bağlı Nizami rayon polis idarəsində cinayət məcəlləsinin 181-ci maddəsi ilə cinayət işi başlanılıb. Bakıda iki əcnəbi vətəndaşa qarşı soyğunçuluq edilib. Səbail rayon polis idarəsinin 9-cu polis bölməsinə müraciət edən iki əcnəbi vətəndaş axşam saatlarında Nigar Rəfibəyli küçəsində onlara yaxınlaşmış naməlum şəxsin içərisində 100 manat, 100 ABŞ dollar və 200 real olan pul qablarını açıq talama yolu ilə apardığını bildiriblər. Müraciətlə əlaqədar dərhal müvafiq araşdırma aparılıb. İstintaqla keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində soyğunçuluğu törətməkdə şübhəli bilinən Bakı şəhər sakini Miliyev qısa müddətdə müəyyən edilərək polis əməkdaşları tərəfindən saxlanılıb. Səbail rayon polis idarəsində araşdırma aparılır. Ər-arvadın mübahisəsi qanla bitdi. Hadisə Ağcabədi rayonunda baş verib. Rayonun Şənlik kəndində yaşayan Bayramovun evinə gələn Kürəkəni Quliyev münaqişə zəminində orada olan həyat yoldaşına bıçaqla xəsarət yetirib. Ağcabədi rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində qəsdən sağlamlığa ağır zərər vurmaqda şübhəli bilinən Quliyev saxlanılıb. Faktla bağlı araşdırma aparılır. Daxili işlər orqanları tərəfindən qeydə alınan cinayət və hadisələr haqqında statistik məlumatlar açıqlanıb. Avqust ayının 29-undan 30-una dək olan müddətdə 23 cinayətin üstü istizlərlə açılıb. Əvvəlki dövrlərdən bağlı qalmış 13 cinayətin açılması təmin olunub. Axtarışlı olduğuna görə ümumilikdə 30 nəfər, o cümlədən mülki hüquq öhdəliklərinin icrasından yayındığına görə 1 nəfər, borclu şəxs qismində axtarışlı olan 13 nəfər saxlanılaraq aidiyyatı üzrə təhvil verilib. Respublikanın avtomobil yollarında 2 ağır yol nəqliyyat hadisəsi baş verib. Nəticədə 2 nəfər ölüb, 1 nəfər xəsarət alıb. Daxili işlər orqanları əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotiklərlə əlaqəli 11 fakt müəyyən edilib, cinayət törətməkdə şübhəli bilinən 31 nəfər saxlanılıb. Hövsan qəsəbə sakini 10 gündən artıqdır ki, itkin düşüb. 15 yaşlı Məmmədov Mehdixan Elşənoğlu avqust ayının 11-i səhər saat 10 radələrində Oktay Şabanov küçəsində yerləşən evindən çıxıb. O qəsəbə mərkəzində yerləşən toptan satış mərkəzinə gedib və bir daha geri dönməyib. Onu görənlərdən 055-762-0450 telefon nömrəsinə zəng etmələri xahiş olunur. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün, növbəti məkanda görüşmək ümidi ilə sağ olun, salamat qalın.